Sabahınız xeyir olsun Tofiq. Sizi de tamaşaçıları da salamlayıram. Bəli, siz doğru vurguladınız. Həqiqətən illər öncə necə idi? Ali məktəbə qəbul olduqdan sonra universitetlərin qarşısında çoxlu sayda abituriyentlər, tələbələr olurdu ki, hansı ki onlar qeydiyyatdan keçmək üçün hazırlaşırdılar. Ancaq indi vəziyyət bir qədər fərqlidir. Qeyd edeyim ki, sentyabr ayının 7-sindən etibarən artıq abituriyentlər qəbul olduqları universitetlərə məhz qeydiyyat prosesi başlayıb. Ancaq bilirsiniz ki, ölkədə pandemiya var. Məhz pandemiya səbəbindən artıq kütləvi şəkildə toplaşmaların qarşısını almaq məqsədi ilə məhz bu cür elektron qeydiyyat mərkəzləri yaradılıb. Ancaq abituriyentlər də var ki, qeydiyyat hansı mərhələlərlə həyata keçirilir, hansı proseslər var, bunlardan bir qədər məlumatsızlar, məhz onlara kömək olmaq məqsədi ilə Təhsil Nazirliyi tərəfindən alternativ qeydiyyat mərkəzləri yaradılıb. Biz isə hazırdan 132-134 nömrəli tam orta məktəbdəyik. Burada həmin qeydiyyat mərkəzləri təşkil olunub. Mən Fəzail'dən xahiş edəcəm, göstərsin. Məhz burada gördüyünüz kimi masalar təşkil olunub. Masalarda isə Təhsil Nazirliyinin könüllülərinin əməkdaşları əyləşirlər. Hansı ki, onlar bura gələn abituriyentlərə kömək edirlər. Qeyd edirəm ki, biz səhər açılar açılmaz, məsələ saat 9-dan başlayır bu mərkəz, açılır və biz elə bu saatlarda daxil olduğumuza görə hələlik abituriyentlərə rast gəlmirik. Ancaq bizə daha ətraflı məlumatı Təhsil Nazirliyinin əməkdaşı Osman Əşrəfov məlumat verəcək. Osman əm, sabahınız xeyir olsun. Baxın, bu mərkəzlərin yaradılmasında məqsəd nədir, necə kömək olursunuz abituriyentlərə? Hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi bu ildən etibarən bakalavr pilləsində qəbul olmuş abituriyentlərin qeydiyyatı onlayn şəkildə portal.edu.az platforması vasitəsilə həyata keçirilir. Hər hansı bir qeydiyyat zamanı, hər hansı bir çətinlik yaşayan abituriyentlərimiz üçün bir çox alternativ mövcuddur. Bunlardan bir alternativ qeydiyyat mərkəzləridir. Vətəndaşlarımız hər hansı bir çətinlik yaşadığı zaman alternativ qeydiyyat mərkəzlərinə yaxınlaşaraq çətinlikləri aradan qaldırmaq üçün müraciət edə bilərlər. Bundan əlavə Təhsil Nazirliyinin telefon məlumat mərkəzində 146-5 xətti istifadə verilmişdir ki, bu xətt sadəcə abituriyentlərin suallarını cavablandırmaq üçündür. Bundan əlavə Təhsil Nazirliyinin rəsmi WhatsApp nömrəsinə vətəndaşlarımız müraciət edə bilərlər. Bu nömrəni mən qeyd edim, 051-206-7848 nömrəsinə müraciət edib yaranan çətinliklərlə bağlı həll yolu tapa bilərlər. Təşəkkürlər Osman müəllim. Bəli, mən bir daha göstərmək istəyirəm. Gördüyünüz kimi bu qeydiyyat masalarında gözəl xanımlar əyləşiblər və onlar abituriyentlərə kömək edirlər. Salam, sabahınız xeyir olsun. Salam. Hələlik düzdə abituriyent yoxdur. Bax, proses necə olur? Daha çox kimlər gəlir? Daha çox hansı yaş qrupundan olan insanlar gəlir və ən çətin problemləri nələr olur? Fəzal, xahiş edirəm, buradan ekrandan da göstərərsən. Biz Təhsil Nazirliyinin bir könüllü təşkilatının könüllüləri olaraq dünəndən etibarən bakalavrlara, vətəndaşlara yardım prosesi edirik. İlk öncə onu demək istəyərdim ki, daha çox cari ilim məzunları ilə qarşılaşırıq. Burada daxil oluruq portal.edu.az saytına. Portal.edu.az saytına daxil olanda burada giriş, belə bir səhifə açılır. Burada vətəndaş öz portal.edu saytında açdığı şəxsi kabinetindəki e-post ünvanı daxil edir. Burada həmin kabinetə qoyduğu kodu, şifrəni daxil edir. Ondan sonra isə qeydiyyatdan buradan davam et düyməsini sıxır. Beləliklə qarşısına orada seçimlər çıxır. Oradan isə ali təhsil müəssisələrinə qəbul üçün olan seçimi daxil edir. Beləliklə qeydiyyat prosesi başlayır. Oldu, çox sağ olun, uğurlar hər birinizə. Bəli, hörmətli tamaşaçılar, qeyd edeyim ki, bu cür qeydiyyat mərkəzləri isə hər saat 9-dan axşam saat 6-ya qədər həftə içi 5 gün fəaliyyət göstərir. Ümumilikdə isə bütün Respublika ərazisində Naxçıvan Muxtar Respublikasında daxil olmaqla məhz bu cür alternativ qeydiyyat mərkəzlərinin 29 dənə fəaliyyət göstərir. Yəni siz müvafiq elə qeydiyyat mərkəzlərinə yaxınlaşaraq problemlərinizi həll edib asanlıqla qeydiyyatdan keçə bilərsiniz. Hələlik isə bizim çatdıracaqlarımız bu qədər. Tofiq. Çox sağ ol, Bilora. Təşəkkür edirik.